Bəli, süjetimizi izlədik. Hazırda mövzu ilə bağlı stüdyoda qonağımız var. Qonağımız powerlifting üzrə 5 qat dünya çempionu və 3 qat Avropa çempionu Rövşən Xəlilovdur. Rövşən, buyurun. Rövşən, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Powerlifting üzrə Pro Divizyonda dünya çempionu və dünya rekordçusu olan ilk Azərbaycanlı oldunuz. Bu münasibətlə sizi təbrik edirik. Çox sağ olun. Bizə bu qalibiyyətin təəssüratları maraqlıdır. Çox həqiqətən fəxr hissi duydum elə, həm özümlə, həm də ki bu Azərbaycan xalqına, Azərbaycan idmançılarına, Azərbaycan idman sevərlərinə bir belə deyim, fəxrdir ki belə bir Azərbaycanlı var. Təkəbbürdən uzaq olsun. Yəni bu əzmkarlığın, bu iradənin bir göstəricisidir. Bəli, bizə bu müsabiqə ilə bağlı istədiyi ətraflı məlumat verərsiniz? Həmin yarışdan da elə görüntülər var. Bəli, gəlin onu izləyək. Həqiqətən də qürur verici bir hissdir. Ümumiyyətlə, 2021-ci ildə Powerlifting Federasiyası bir çox uğurlara imza atdı. İstərdik bu uğurlardan danışasınız. Bəli, Powerlifting Federasiyası həqiqətən 2021-ci ildə çox uğurlara imza atdı. Bizim yeniyetmə gənclərimiz çox böyük nəticələr göstərdi. Bu, idmanın inkişafı deməkdir. Çünki biz, belə deyim, indiyə kimi bu idmanı uğurlar qazana-qazana gəlmişik. Əsas bizdən sonra gələn nəslin yetişməyidir ki, biz artıq onu bu yarışda gördük. Bizim yeniyetmələrimizdə, gənclərimizdə dünya rekordu, Avropa rekordu eləyən uşaqlar var idi. Mən adını çəkə bilərəm, Nihat Quliyev, bizim güclü gəncimizdə dünya rekordu etdi. Elvin Müzəffərov dünya rekordu etdi. Ramin Süleymanov. Yəni, bir çox idmançılarımız var ki, böyük uğurlar qazandığımız. Yeniyetmələrimizdə Məhəmməd Hüseynov. Yəni, bu fəxirdir ki, həqiqətən bizim artıq yeni nəsil inkişaf eləyir və bizim gözümüz arxada qalmayacaq. Ki, yəni bu idmanın inkişafı üçün. Yəni biz gəldik və bizim davamçılarımız da şükür Allah. Mən inanıram ki, onlar bizdən də güclü olacaqlar. Bu son yarış onu göstərdi. Elə istədik bu son yarışla bağlı ətraflı məlumat verəsiniz. Ümumiyyətlə, bu Pro Divizyonun digər məhz yarışlardan əsas fərqi nə idi? Pro Divizyona dəvət, belə deyim, insanın digər idmançılardan xüsusi göstəricilər odur ki, burada artıq qeyri-adi ağırlıqlardır. Yəni, belə deyim, bura xüsusi dəvətlə dəvət olunurlar. Hansı ki, bu dəvətdə mən özümdən 10 dəfə çox powerlifting kilogramı yığmışam, özümdən 4 dəfə çox yerdən ağırlıq qaldırmışam. Yəni, bunu görüb xüsusi dəvətlə dəvət ilə və ora, belə deyim, yəni, kimsə istəyirsə ora çıxa bilməz. Yəni, bu xüsusi dəvətlə olmalıdır ki, hansı ki, o dünya çempionatında həmən o versiyanın, məsələn, bizdə VRPF versiyasıdır, o səni ora dəvət etməlidir. Yəni, bunun üçün də səndə xüsusi bir bazarıq olmalıdır və xüsusi burada qeyri-adi ağırlıqlarla sən o yarışda iştirak eləməlisən. Bəli, az öncə də vurguladınız ki, xüsusi güc tələb edən idman növüdür. Bəs bunun insan sağlamlığına təsiri nə dərəcədədir? Təbii ki, hər bir idmanda, profesional idmanda zədələr qaçılmazdır. Yəni, əgər sən profesional idmanı seçmirsənsə, burada zədələr artıq ola bilər. Şükürlər olsun, yarış zamanı heç bir zədə olmadı, ancaq bildiyim qədəri ilə siz də zədəlisiniz. Bəli, o yarışda düz zədə mənə də bir özə vermədi, ancaq sonradan mən hər dəfə yarışdan gələndə istərsiməz yoxlanıram ki, növbəti yarışı hazırlıqla bağlı mən artıq planlarımı qurmalıyam. Bu dəfə həkimlər dedi ki, müəyyən bir fasilə olmalıdır, çünki artıq belimdə, çanaqda biraz problemlər var. Bununla bağlı indi həkim nəzarəti altındayım. İnanıram ki, bunun öhdəsindən gələcəyik və yenidən yarışlara qatılacaq. Bəs bu sağalma müddəti necə keçir? Özünüzü necə motivasiya edirsiniz ki, ruhdan düşməyəsiniz? Belə deyim, yəni bir söz deyəcəm, bəlkə də təkəbbürü kimi çıxacaq. Ancaq mən hər dəfə öz məşqlərimə, öz yarışlarıma, mən çəklişlər eləyirəm özüm üçün. Hər dəfə elə onlara baxıram, özümüzü motivasiya eləyirəm ki, yəni bunu bacarmışsansa, deməli, yenə də bacaracaqsın. Yenidən bacara biləcəksən. Ümumiyyətlə, Rövşən, bizə maraqlı da hazırda məhz powerlifting idman növünə gənclərin marağı necədir? Yəni, bu idman növü ilə bağlı gənclər sizə müraciət eləyirlər. Bəli, çoxdur. Həqiqətən gənclər çoxdur, yeniyetmələr çoxdur. Bu da həqiqətən böyük bir fəxirdir ki, burada artıq mənim də bir rolum var. Bizdə Ramin Əhmədov var, Hafiz Verdiyev var. Mənim özüm, yəni biz sosial şəbəkədə çox fəallıq bu idmanın inkişafında və onlar da bizi görürlər, həqiqətən yazırlar ki,
biz sizdə görürük idmanı, belə motivasiya olur, bizə həvəs yaranır və şükürlər olsun ki, müraciət edənlər çoxdur. Yəni, Azərbaycan çempionatında artıq 150-dən çox idmançı iştirak edir. Bəs bu idman növünə başlamaq istəyən gənclər nələri bilməlidir? İlk növbədə düzgün müəllimi seçməlidir. Çünki, belə deyim, yəni, bu dəqiqə bu fitness sahəsi, bodybuilding sahəsi, ümumiyyətlə, ştang aləmində çox adam meyil edir. Ancaq düzgün müəllim seçməlidirlər ki, sonra o zədələnmə baş verməsin. Düzgün texnikanı öyrənməlidirlər ilk növbədə. Düzgün texnika. Yəni, bu əsas ən birinci nüansdır ki, düzgün texnika ilə başlamalı. Yəni, qaçmasınlar ki, mən mütləq bu ağırlığın öhdəsindən gəlməliyəm. Təbii ki, bu zaman lazım, bu zaman olan bir şeydir. Bəli. Və bilirik ki, siz həm də Fövqəladə Hallar Nazirliyində çalışırsınız. Bəli. Bilmək istəyərdik, ümumiyyətlə, sizin hazırda məhz powerlifting idman növündəki fəaliyyətiniz, işinizə necə təsir edir? Yəni, burada bizə maraqlı. Mən elə fürsət düşmüşəm, təşəkkür edeyim Fövqəladə Hallar Nazirliyinə, rəhbərimə, öz rəis müavinləri, komandir heyətimə. Həqiqətən sağ olsunlar ki, mənim yarış dönəmimdə mənə icazə verirlər yarışlara hazırlaşmağım, yarışa getməyim. Yəni, onların dəstəyi olmasa bu mümkünsüzdür. Bəli. Yəni, təbii ki, onların böyük dəstəyi var, böyük zəhməti var mənim üzərimdə. Yəni, çox sağ olsunlar, elə buradan onlara təşəkkür edirəm. Mən də bütün qələbələrimdə həmişə Fövqəladənin bayrağının, Fövqəladənin gerbinin, Azərbaycanın bayrağının yanaşı Fövqəladə Hallar da təmsil edirəm. Yəni, bu həm fəxirdir, həm də mən onlara öz təşəkkürümü bildirirəm. Bəs bu ağır idman növünə qadınların marağı nə dərəcədə? Çoxdur. Yəni, həqiqətən bizdə güclü xanımlar var. Yəni, yarışlarda da, hətta bizim dünya rekordçusu xanımlarımız da var. Düzdür, belə deyim, çətin idman növüdür. Ancaq, belə deyim, bizim elə güclü xanımlarımız var ki, yəni, heç də kişilərdən geri qalmırlar. Rövşəm, bəs ümumiyyətlə, hazırda qadınlarla, məsələn, sizin müəyyən məşq hazırlıq prosesləriniz fərqlənir, yoxsa elə eyni hazırlıq prosesləri, eyni məşqlər olur? Yəni, yox, təbii ki, proqramlar demək olar ki, oxşardır, ancaq ağırlıqlar fərqlidir. Məsəl üçün, mən əgər gücüm çatır 200 kilo ilə, əgər bugün mən 200 kilo ilə 5 dəfə məşq eləyirəmsə, yəni 5 say işləyirəmsə, onun məsəl üçün onun çəkisini qoyulur, məsələn, 90 kilo ilə 5 dəfə işləyirəm. Yəni, proqramlar demək olar ki, oxşardır, ancaq ağırlıqlar təbii ki, onlar da bizdən qat-qat aşağıdır. Bəs bu sahədə təlimçi kimi istəyirsiniz davam etdirmək? Müraciət edənlər olur. Təbii ki, vaxt baxımından müəyyən bir, əgər tələbə ilə mənə vaxtım üst-üstə düşürsə, məşğul oluram. Ancaq belə deyim, yəni vurğuladığınız kimi Fövqəladə Hallar Nazirliyində işləyirəm. Yəni bu vaxt baxımından mümkün olmur çox vaxtı. Rövşəm, ümumiyyətlə, bizə maraqlıdır. Son yarışda nə qədər ağırlıqda çəki qaldırdınız? Hə, son yarışda. Dünya rekordu bayaq izlədik. 275 kilo ağırlıqda mən oturdum, qalxdım. Suqat hərəkəti deyirlər. Ağırlığı sinədən qaldırma 177.5. Yerdən 291 dünya rekordudur. 3 hərəkətin cəmi də məndə dünya rekordu oldu. Mən 305 kilo sifariş etdim və hətta o çəkini qaldırdım. Sadəcə olaraq hakimlərin, belə deyim, heç səbəb göstərmədən o çəkini saymamağı, yəni bizdə də müəllim tərəfindən, rəhbəri tərəfindən çox təəccüblə qarşılandı ki, niyə o çəkini saymadılar. Qismət belə oldu. Amma mən 300 kilogram öhdəsindən gəlmişəm. Azərbaycan çempionatına 300 kilogram etmişdim. Ona görə çox əminliklə 291-dən birbaşa 305 sifariş verdim. Həqiqətən çox fantastik rəqəmlərdir. Bəli, öz çəkimdən 4 dəfə çoxdur. Bu, yəni Azərbaycanda öz çəkisindən 4 dəfə çox qaldıran idmançı yoxdur, yəni hələ ki mənəm. Amma inşallah ki, arzulayıram ki, olsun. Yenə də deyirəm, mən inanıram və gözləyirəm ki, bu yaxın zamanda yeniyetmə gənclərimiz o nəticələri eləyəcək. Bəli, məsələ, siz özünüz vurguladınız ki, bu da xüsusi bir əzimkarlıq tələb eləyir. Yəqin ki, bu böyük bir zəhmət tələb eləyir. Zaman il tələb eləyir. Bəli, necə formalaşdı? Bəs, ümumiyyətlə, bizə maraqlıdır ki, ilkin olaraq siz bu yarışa, ümumiyyətlə, bu idman növünə yarış demək, idman növünə nə vaxtdan gəldiniz? Yəni, necə bir fikir yarandı ki, mən uşaqlıq vaxtımdan güləş idman növündə olmuşam. Ancaq orada da həmişə müəllimlər mənə deyirdi ki, sən fiziki güclüsən, yəni texnikalı idmançı deyilsən də, yəni səndə ən çox fiziki güc var. Həmişə güləş döyüşəyindən çıxıb tez qaçırdım ştanga, yəni dəmirə meyillənirdim. Elə oldu ki, zaman gəldi, bir anda elə özümü bir də gördüm, fitness salındayam, orada başladım artıq bu ağırlıqlarla məşğul olmağa. Həqiqətən ilk yarışımdan uğurlu oldu. Biz də sizə uğurlar arzu edirik. Ümid edirik ki, öz rekordlarınızı elə özünüz yeniləyəcəksiniz. İnşallah. Türkiyədə Naim Süleymanoğlu. Azərbaycanda da mən həmişə öz rekordlarımı özüm gəlirəm, şükür Allah. Düzdür, sahələrimiz fərqlidir. Naim Süleymanoğlu ağır atletikanla məşğuldur, ağırlığı başının üstünə qaldırır. Biz də üç növ sürüyüdür. Ancaq yenə də mən həqiqətən də o insanla özümü həmişə müqayisə edirəm ki, öz rekordlarını özü qıran insan.
Həqiqətən çox yaxşıdır ki, sizin kimi gənclərimiz var, bizim bayrağımızı xarici beynəlxalq arenalarda qaldırırlar və sizə işlərinizdə, idman sahəsində uğurlar arzu edirəm. Təşəkkür edirəm, minnətdarım, çox sağ olun.